Dünyanın bu dəqiqə milyonlarla yerində insanlar cəmləşir. Har kim haranı tapdı? Kim hardadır? Kərbəlada olan Kərbəlada, evində olan evində, məscidi şəraiti olan məscidində. Kim harda imkan tapdı, hamı cəmləşir. Ləbbeykə ya Hüseyn, Əssəlamu aleykə ya Əbə Abdillah, sinə vurur, nohə deyir. Bu cəmaat dəli mi olub? İçində alimi var, həkimi var, şairi var, professor var. Heç mi bu cəmaatın ağlı işləmir? Necə cəsarət edir bəzi insanlar Seyyid-i Şühada mateminə dil uzada bilirlər? Ha, çünkü ayrı dine inanıblar ona göre. Allah'ın nazillediği dine onlar iman getirmeyip, beşerin öz-özüne becerdiği dinin ardıca düşüpler ona göre. Allah'dan gelen dini başa düşseydiler, həmin semavi xəbərlərin imamətini, ustadının ölümü olduğunu görərdiler. Və can atardılar İmam Hüseyn məclisinə, əyax yalın qaçardılar, sürünə sürünə gələrdilər. İnanın, əmin olun, bu yenə də az olardı İmam Hüseyn üçün. Aleyhissalatu vesselam. Kimdir İmam Hüseyn? Aleyhə əfzəlüssalatu vesselam.